Talya, hoş gördük sizi. Çok sağ ol. Necəsiniz? Yaxşıyam, siz necəsiniz? Ümumiyyətlə, necə təqdimatı sevirsiniz? Olduğu kimi. Olduğu kimi nə? Talib Üzbəyov. Aktyor, video blogger. Yəni, o qədər əminsiniz ki, yəni sizi hər kəs tanıyır. Talib deyən kimi hamı biləcək. Yox, mən dedim də aktyor, video blogger. Yəni, əlavə eləyə bilərsiniz. Böyük təqdimata ehtiyac var. Böyük təqdimat nə edirsiniz? Yəni uzun-uzadı cümlələrlə flankəs, flankəs, Yox, flankəs, bəlkə də hardasa var, amma yəni məncə aktyor deyilsə, yəni insanlar biləcək, hə, bu adam aktyor da tanımasaq da. Sizcə bloger necə olmalıdır? Belə olmamalıdır, yəni sözlə. həqiqət deməlidir məncə. Yəni, xüsusi necə olmalıdır da düz deyil cümlə olaraq. Yəni ki, kim necə istəyir, elə ola bilər. Çünki bu heç bir sərbəst sənət fikir. Deyil. Hə? Yəni ki, hələ ki, yeni yaranmış bir formadır deyə fərdi şəxslərin sırf təcrübəsindən, fərdi şəxslərin yanaşmasından yaranıbdır. Onun üçün xüsusi bir forma yoxdur, amma ümumi bir belə qəbul olunmuş şeylər var. Öz salamlama forması olmalıdır, öz danışıq tərzi və s. Yəni, özünə məxsusluq hiss olmalıdır və bir də ki, maksimum obyektiv olmağa çalışmalıdır. Yaxşı, deyirsiniz ki, olduğu kimi olmalıdır, özü sərbəst bir sənət sahibidir. Yaxşı, onda niyə blogerlik məktəbi var və nəsə orada qaydalar öyrədirlər? O qaydalar yox, orada sadəcə olaraq müəyyən sirlər öyrədilir. Yəni, çəkiliş necə olmalıdır, kamera necə qoyulmalıdır, hansı montaj proqramı, texniki tərəfə öyrədilir. Qalan şey sırf fərdin öz yanaşmasından asılıdır. Mən inanmıram ki, sirlər öyrənilsin, çünki o işin sirrini kimsə bilsə, onu təbii ki, ən yaxşısını öz etmək. O sirlər dediyimiz, yəni, sənətin sirləri deyil ki, bu. Ümumiyyətlə, hər bir peşənin, hər bir sahənin bir forması var, bir teoriyası var. O da ki, yəni mən blogerlik məktəbində necə olarsan, ya, ümumiyyətlə, heç bir məktəb sənə necə, nə etməyi öyrətmir, necə etməyi öyrədir. Yəni, ssenari kitabları da sənə nə yazmağı öyrətmir, necə yazmağı öyrədir. Formula, sənə xüsusi bir sxemə, struktura salır. Blogerlik məktəbindən də ki, məsəl üçün, çəkiliş eləyərsən, hansı kamerada, telefondan necə, səsi necə yazılmalıdır, montaj hansı proqramda, nələr lazımdır ilkin olaraq, ümumi yəni, qaydalar, yəni, sırf texniki tərəfə öyrədilir məncə. Siz bugün yaxşı blogersiniz, yoxsa aktyor? Heç biri. Yəni, heç birində özümü belə yaxşı, belə fövqəladə saymıram. Yaxşı olmaq üçün nələr lazımdır? Yaxşı olmaq üçün istedad lazımdır, əziyyət lazımdır, səbir lazımdır, tənbəllik eləməmək lazımdır, daima iş, yəni, bu işi bir növ işə çevirmək lazımdır. Yəni, sənət kimi, öz işin kimi baxmalısan, axtarış eləmək lazımdır, yeni nəsə təqdim eləməyə, özünü ifadə eləməyə. Yəni, çoxdur. Yaxşı olmaq üçün çox şey var əslində. Pis olmaq üçün bir dənədir, amma hamısı. Bir müddət fotoqraf olmaq dərdə idi, indi də bloger olmaq dərdə idi. Nəyə görə bu blogerliyə can atırlar? Normaldır, yəni hər dövrün bir peşəsi olub ki, hər dövrdə bir fenomen nəsə olub ki, insanlar ona meyvə. Biz uşaq olanda rap dəbdə idi və hamı rap deyirdi, içi mən qarışıq məktəbdə. İstedadlı və bu işi bacaranlar məşğul oldu sana qədər. O insanlar ki, hansı ki, bu işi yəni həm istedadları, həm gücləri, həm səbirləri çatmadı, keçdi yəni, mənim kimi. Mən gördüm ki, rap sahəsi mənlik deyil, mən ritmə o qədər düşə bilmirəm, yaxşı deyiliş tərzim yoxdur. Vaxt keçdi, həvəsim öldü. İndi də yəni videodur, yəni. Allah bilir, 90-larda yəqin başqa bir sahə olub, 80-larda başqa sahə olub bu. Video blogerlər daha çox görürük də, yəni reklam edirlər nəyisə. Ola bilərmi yaxşı məhsul olmasın və sadəcə hədiyyə göndərilsin deyə tərifləsinlər? Ola bilər, yəni bu insan faktorudur. Yəni o blogerlər müəyyən vaxt keçəndən sonra çox güman ki, artıq izləyici sevgisi və inamını itirə bilərlər. İzləyici onu hardan biləcək? İzləyici hər şeyi çox yaxşı görür. Yəni, ən azından indi elə bir dövrdür ki, yəni, söz sahibi daha çox izləyicilərdir, deyin ki, kontent yaradanlar və yaxud da böyük şirkətlər. Hər şey kommentlərdə, yəni rəylərdə həll olunur.
Əgər o məhsul doğrudan da keyfiyyətsiz olsa və bunu dəfələrlə başqa-başqa insanlar yazsa və sübut eləsə, əlbəttə ki, bu neqativ yaradacaq, bu müzakirə yaradacaq və sübut eləyə bilsələr ki, o insanlar səhvdir. Yəni, bir dəfə ilə ola bilər keçsin, amma dəfələrlə təkrar olunanda artıq izləyicilər onu, yəni, o qədər də ciddi almamağa Yəni mən başlayacaqlar. çox maraqlıdır. Məsəl üçün elə bir marka olsun ki, həqiqətən o məhsulu yaxşı keyfiyyətdə olmasın, amma reklam edirlər. Ola bilərmi ki, onu olduğu kimi təqdim etsinlər? Desinlər, bu məhsul yaxşı deyil. Markanın özü Bəli. çətin. Deməzlər. Mən rastlamamışam. Rastlama gəlmiş bir marka. Bizim məhsullar pisdir, amma siz alın. Heç bir marka onu deməz. Yəni bloger. Blogger deyə bilər. Biz də bilmirəm, amma Yox, marka əlbəttə ki, marka öz markasını durub qara piar edəcək deyil. Amma bloger onu deyə var. bilər. Əlbəttə Amma var. təbii ki, o da marka üçün bir neqativ hal olacaq. Olacaq 100%. Yəni indi bu dəqiqə, yəni böyük markaların taleyini adi heç blogger olmayan insanlar həll edə bilir. Tutaq ki, məsəl üçün hər hansısa bir iPhone tutaq ki, yenə də orada gedirəm. Nəsə bir telefon buraxdı və nə bilim bunun hamısı şeydə oldu da, elə Note 7-lərdə oldu deyəsən, Samsung-lar da ümumi bir brakla çıxdı, bateriyalar partlayırdı və onu kim elədi? Adi izləyicilər, adi Facebook Alıcılar istifadəçiləri, yəni. alıcılar və Alıcılar yəni. öz etirazlarını və s. paylaşdılar və həmin o marka bağlandı. Yəni biz gördünüz adi bir kütlə belə, yəni böyük bir markanın bir modelini bağlamaq gücünə sahibdirlər. Ola bilərdi ki, o qara piyar olsun, məsələn. Yox, qara piyar oxşamırdı, çünki bağlandı o xətt. Xətti bağladılar. Yəni not 7-nin hamısını yığdılar, dedilər, hə bu Bəli, uğursuz idi. siz ki, bloger onu deyə bilər də, məhsul məsəl üçün Aha. olduğu kimi də. Aha. Yəni, bugün siz mənə əgər hər hansı bir məhsulu tərifləsəniz və mən o məhsulu alsam, yaxşı çıxmazsa, keyfiyyətsiz olsa, digərləri də elə, istər-istəməz izləyici itirəcəksiniz, Bəli, düzdür? bəli. Və siz bunu olub ki, belə bir şey, olub ki, yəni hansı ki, məhsulu yaxşı deyil, amma siz onu tərifləmişsiniz. Yəni, olduğu kimi təqdim etməmişsiniz. Maksimum çalışmışam. Yəni, mən ümumiyyətlə reklam, nəyisə reklam edəndə çalışıram maksimum həqiqəti öyrənim o məhsul haqqında ki, ən azı birinci markanın özünə qədər görə. Çünki əgər reklam edəcəyimiz şey bizi doğrultmayacaqsa, sabah mən də söyləyəcəm, siz də söyləyəcəksiniz. Yəni, ya bunu normal, yəni istifadəyə yararlı hala gətirin kampaniyanı və s. ya məhsulu, Ya da eləmir. Bir çox şeylərə imtina eləmişəm, xoşuma gəlməyən şeylərə. Amma elə olub ki, yəni adını çəkməyəcəm, reklam eləmişəm, amma gözlədiyimiz xidməti göstərməyiblər. Oynadığınız hansı rolda biraz talih var? Hamısında biraz var, hamısında. İstər-istəməz insan özündən keçirdib yazır, yazdığı şeyləri. Amma deməzdim mən tam Zəhər Toluğuyam və yaxud da tam Rasiməm və yaxud da tam başqaları, nə bilim, Sırtıq var orada, Key var, min Key dənə. var, hə. Hamısı var. Hamısından biraz məndə var. Yəni, biraz özümdən, biraz əsas müşahidələrdən Amma yaranır. ən çox hansı obrazı özünüz məsələn oynayandan sonra onu daha çox bəyənmisiniz ki, çox xoşuma gəldi, özünüz xoşuma Tam gəldi. səmimi desəm, elə bir sinov getdiyim olmayıbdır. Amma belə də obraz yox, məsələn, obrazda bu səhnə xoşuma gəlir ki, bu səhnə daha təbii alınıb, daha mən yəni Hansı? hamısında biraz bir. Məsəl üçün turist var idi, o hamıya gülürdü. Məsələn, onun gülməyi mənə xoşuma gəlir. Yəni baxıram, deyirəm, gülməlidir bu gülmək. belə bir şeydir. Məsəl üçün Zəhər Tuluğun bəzi səhnələri var, danışanda səsin tembri, baxış və s. hiss edirəm ki, bu daha çox adildir, nəinki taleh. Amma bəzi başqa səhnələrdə baxıram ki, bu taleyhdir biraz. Yəni, xüsusilə yadımda saxlamıram nəyini. Amma montajda baxandan sonra deyirsən ki, buranı səhv oynadım. Çünki biraz çətindir, mən özüm çəkilirəm, sonra ki, monitorda bəzən qaça-qaça olur, bəzən vaxt gedir, bəzən çıxmalısan məkandan, bəzən günəş batır və s. kimi şeylər olur ki, tam ürəyin istədiyim dublə qədər. Düzdür, həmişə çox dubl çəkirəm, 4-dən çox olur həmişə. Amma yenə də bəzən baxıram ki, yaxşı, yəni rejissor kimi uduzmuşam. Aktyor kimi də. Bugün neçə faiz insan deyərdi, belə deyək də, zəhər tuluğudur? Bir azından neçə nəfər belə zəhər tuluğu Siz bir... ilə Bilmirəm. Yəni, həmişə var. Həmişə neqativ var ətrafda. Əslində, mənə o çıxır. Mənə zəhər tuluğunu yaratmaq da məqsədim o üçün neqativi göstərmək, amma tam əks bir tərəfə getdi və daha çox sevilən personaja döndü.
Metroda var neqativ, avtobusda var, yolda var, internetdə var. İnsanlar xoşbəxt deyil. İnsanlar acı, yəni özləri xoşbəxt deyirlər deyə başqalarının da xoşbəxtliyinə biraz qısqanclıq yanaşıldı. Ümumiyyətlə, metroda güləruz adam görmək. Mən əsas orada yaranmışdı vaxtı içən o deyək ki, hamı qara paltarda, hamı qara qabaq dayanıblar. Bir insana metroda elə bir qız kimi baxsanız başqa şey başa düşəcək, oğlan kimi baxsanız başqa şey. Mən bir istəyir, o qardaşla bir dəqiqə onun gözünə baxım, gülümsün, deyəcək, nə var ala? Nə istəyirsən məndən? Elə biləcək bir başqa şey təklif edirəm. Yox da hər hansı bir qıza baxıb gülümsəsin, deyəcək, tərbiyəsiz. Yəni, demirəm, insanlar bir-birlərinə baxsın, amma o belə pozitiv olsun. Yəni, belə dayanmaqla, hamı bir-birinə belə dayanıb ki, kimsə nəsə desin, dişləyim. Belə bir şey var elə bil. Və neqativ çoxdur. Mən, ümumiyyətlə, mən videolarda çalışıram maksimum insanların nastroyensini yaxşı edim. İlk videolarımda daha çoxdur. Səhər saat 9-a qalmış paylaşmışam. İnsanlar yolda işə gedəndə baxsınlar ki, gün ərzində nastroyenları yaxşı olsun. Çünki bir də biz hamımız eyni cəmiyyətdə yaşayırıq və o neqativdən birbaşa hamımız əziyyət çəkirik sonra. Alınıb heç olmasın. Alınıb, hə. Məncə alınıb. Çünki insanların sonra o iş yoldaşları mən ən azından görürdüm. Gülə-gülə gələcəksən. Partlayır, bombaydı. Görürəm ki, artıq gülür insan. Düzdür. Sonradan onun kimsə keyfini poza bilər. Amma mən öz əlimdən gələn eləmişəm. Tamaşaçı deyərdim ki, fikri çox təhlükəlidir. Məsələn, bu gün 10 il əvvəl başqa aktyoru sevirdilər. 10 il sonra Talehi sevdilər. 5 il sonra Taleh ümumiyyətlə yaddan çıxacaq. Bu sizi qorxutmur. Əslində, mən haqda düşünmüşəm. Qorxutmur, düzdür, kədərləndirir, amma qorxutmur. Çünki bu, belə də olmalıdır. Belə də olmalıdır, amma Belə. biz buradan hər hansı bir qazanc da var. Niyə də dünya su dayanmayacaq ki, həmişə bu. Yəni, indi məsəl üçün, əgər səni sevirlərsə, ola bilər bir ildən sonra sevməzsinlər. Yəni, bu, ümumiyyətlə, elə olar ki, sən artıq köhnələrsən. Yəni, zəhər tuluğu artıq maraqsız. Yəni, o yanaşma, o yumur. İnsanlar deyər ki, "Vsyo da, hə, güldü, Allah canımı sağ eləsin, indi biz bunlara güldük. Biz, bu maraqlıdır." Ən çətin onu qəbul eləmək və getməkdir. Ümumiyyətlə, məncə, ən böyük adamlar vaxtında gedə bilən adamlardır. Yəni, mən istəyirəm ki, mənim içimdə o hiss olsun ki, Talibci bəsdir. Cəmaatı bezdirmə, vsyo. Bəlkə də bir neçə il sonra deyəcəklər ki, o zəhər tuluğuna baxıb, məsələn, siz onu dediniz, bu nədir çəkiblər, buna necə gülülmüşlər və yaxud buna necə... Əslində zaman hər şeyə, yəni, ən böyük tənqidçi zamandır, yəni, o öz əliyib saxlayacaq da orada. Bəlkə də mən də indi belə bəhbəhlə gördüyüm işlərə 3-4 gün sonra deyəcəm ki, ay, Allah başıma O daş məsələn, salar. Mən bir dəfə sosial şəbəkədə bir şey paylaşmışdılar, hansı ki, jurnalist idi. Arif Quliyevin illər öncəki bir parodiyalarını paylaşmışdılar. Yazmışlar ki, insanlar bunu 95-96-da nəyə gülürmüşlər? No, yəni, olur. Yəni, bir şey yox idi o səhnədə, həmin səhnədə. Amma insanlar gülürdülər sadəcə. Bəlkə də, yenə deyirəm, bəlkə də o dövrdə, o anda o şeylər gülməliymiş. Çünki 90 Arif Quliyev əslində, yəni ona böyük təşəkkür düşürür. 90-cı illər, ağır illərdə insanları güldürməyə cəhd eləmək, güldürə bilmək əslində böyük işdir. Yəni çox adam Arif Quliyev bəyənməyə bilər, şey eləyə bilər, amma insanın Arif Quliyev bir günə konsert zal doldura bilən adam olub. Yəni sabah, yəni bu gün açsınca sabah konsertdir, konsertə biletlər satılırmış. Yəni 90-cı illər ağır illəridir, müharibə illəridir, insanlar fikir verin, 90-larda KVN yarandı. 90-larda bəxt üzüyü çəkildi, Arif Quliyev oldu, Afaq Bəşirqız oldu. Yəni, insanların gülməyə ehtiyacı olan dövr idi. İnsanlar əziyyət çəkir, müharibə, sovet. Yəni, böyük bir imperiya çöküb, oradan qalma insanlar yetim kimi bilmirlər, hara gedirlər, necə olacaq. Və bu dövrdə insanları əslində eynini açmaq məncə böyük işdir və o insanlar görüb. Bilmirəm, bəlkə də indi biz bəyənmirik, 10 ildən sonra təzədən Arif Quliyevə baxıb, həmin insan bəlkə də güləcək. Yəni, zövqlər dəyişib, formasını dəyişib, amma hələ tezdir. Yəni hələ qiymət vermək məncə tezdir. Məsəl üçün biz Üzeyir Hacıbəyova indi qiymət, yəni klassika kimi baxın. Ümumiyyətlə, yəni bir çox Chaplinin dövründə məsəl üçün Chaplinin də məşhurdu, da o vaxtda məşhur idi. Amma onun dövründə Malış çıxan il, yəni körpə, bizim də körpə tərcümə olunurdu o kinos. O çıxan il kassada o ikinci yerdə idi. Birinci yerdə tamam başqa kino idi. Bilirsiniz də o niyə səssiz idi? Ümumiyyətlə, kino səssiz idi o vaxt. Yəni, yox. Hə? O, həmin vaxtlar o bir məqalə çıxmışdı onun haqqında ki, o deyirdi, məsəl üçün, ən gözəl dil elə bir-birinə bax, bu cür səssiz başa düşməkdir. Bütün ölkələr bunu, bütün millətlər bunu başa düşəcək. Hə, elə bir forması vardı, amma o da səssiz kino çəkdi və uğurlu alınmadı. O bir epoxa idi. Səssiz epoxanın böyük ulduzları səssiz dövrə keçə bilmədilər. Hə, yəni 21-ci ildə körpə çıxanda başqa bir kino vardı, prokatdı. Ondan da məşhur idi. Amma dövründən gəlib çıxmadı bizə. Çox güman ki, yəni,
növbəti tamaşası. Chaplin qaldı ikinci yer, amma birinci yer unuduldu, bilinmədi heç nədir. Yəni o zaman göstərir, ona biraz vaxt olacaq. Nələr ki, doğrudan klassikadan onlar məncə daha çox yaşayacaq. Bu, hər zaman taliyə komediya. Komediya taliyə. Bu, biraz qorxulu deyil ki? Yox, mən qorxulu gəlmir. Yəni mən zəhər tuluğunu tam komediya saymazdım mən. Siz zəhər tuluğundan daha çox gülmüsünüzmü? Yəni gülməli yerlər var, amma ümumi olaraq tam komediya janrında deyil. Rasim də həmçinin. Yəni bir var ki, bir ciddi obraz olsun. Məsələn, mən sizə düşünmürəm ciddi obrazda. Mənə gülməli gələr. Zəhər tuluğunda sizə ciddi obraz gəlmirdi. Ola bilər. Yox, oynadığım, mən teatrda da oynamışam. Ciddi obraz necə ola bilər, məsələn? Hansı ki, ciddi oynayırsan, amma komediyada. Yox, mənfi, yox, ciddi də oynasanız insan güləcək. Ola bilər. Mən çünki belə olaram. Yəni, personaj olaram. Yəni, sən gülmək istəyir baxanda. Yəni, demək istəyirəm ki, mənfi obrazda bəlkə daha yaxşı anlar. Az ki, mənfi obraz. Əslində, o mənə çox adam deyir. Tanıyan adamlar, sən yaxşı manyaksa da oynaya bilərsən. Yəni, mən özümü yoxlamaq istəyərəm açıq, amma elə ki, qismət olmayıb sırf elə obrazlar oynamaq. Yəni, bu sizi qorxutmur ki, məsələn, insanlar mənə ciddi, o hansı ki, bayaq danışdıq, uğursuz oldu səsli film. Talih də ciddi obrazda oynasa, hansı ki, o qəbul edilməyəcək. Ola bilər, yəni onun üçün yoxlamaq lazım, oynamaq lazım. Bir kəsəmə komediyada görmüşük. Hə, daha çox komediyada olubdur, amma yoxlamaq olar. Yəni, yoxlayıb o həyəcanı, o şoku və yaxud da o uğuru birbaşa hiss eləmək olar. Belə... demək dəqiq deyil. Yəni, dəqiq deyə bilmirəm ki, belə, çox güman uğursuz olacaq. Bəlkə də uğurlu oldu, bəlkə də doğrudan uğursuz oldu. Məsəl üçün, nələr hər hansı bir çəkilişlər olub, hər hansı bir işlər, ortadakı işləri deyirəm, görülən işləri deyirəm. O işlərlə siz elə gəlmirmi ki, çox özünüzü ağlı göstərsiniz ki, bu işim də tutdu, bu da partladı, hamı gəlir mənə deyir partladı, aa, əla. Yəni... Harada ağlı göstərir? Yəni, ümumiyyətlə, özünüzü ağlı göstərmirsiniz ki, belə... Yox, ağlı göstərir, indi özünü. Bilmirəm. Yox, ağlı göstərir, işdir də. Yəni, bu... yaxşı da video ola bilər, pis də ola bilər. Yəni, ümumiyyətlə, ağlı göstərmək şeyi mənə xoş deyil. Ümumiyyətlə, obruz ola bilər, elə bir obruz oynayasan. Amma həyatda heç kəs yəhər deyənməz ki, gəldi, ağlı-ağlı şeylər. Məsələn, o zəhər tuluğunda idi, hansı ki, qız oğlan nömrə verir və siz özünüz heç o nömrə vermişsiniz? Yox. Bəlkə o obrazı orada pisləmişsiniz, onun üçün demirsiniz? Yox, yox, verməmişəm. Yəni, mən elə tip deyiləm. Şillə də vurmamışam, nömrə də verməmişəm. Yəni, mən... Məsələn, necə tanış olurdunuz? Yəni... Onu kitab yazmışam, Yəni, sırf küçədə mən heç kəsindən tanış olmamışam, xanım. Yəni, belə tancaq olmuşam, elə şey düzgün saymamışam. Tanış olmaq elə belə oturmuşuq müsahibə. Yəni, hər hansısa bir mühitdə olubdur. Oturmuş, o söhbət eləmişik. Yəni, mən gedib tanımadığım adamı... Biz insanlar necə tanış olsun? Hər halda bir-birini tanıyaraq. Tanısın elə də, nömrə qışqıra, məncə düz. Yəni, birincisi, hər iki tərəf bunu istəməlidir. Bəli. İkincisi, onun başqa şey var. Yəni, əgər baxırsan ki, qızın səndən sonra, başqa cür eləyə bilərsiniz. Gedib, başqa cür başlamaq olar söhbətə, hər hansı dəvət eləmək olar, əgər hiss edirsən ki, qarşı tərəf bunu istəyir. Yox, qarşı tərəf sən püf eləyib gedirsən, nömrə qışqırmaqla, bilmirəm, bəlkə də yəni, uğurlu cəhdləri olub deyə belə eləyirlər, yəni, bəzi insanlar. Yəqin ki, tutub da, yəni, bir dəfə nömrəsini verib, həmin qız zəng edib danışıb, yəni, bunu bir variant kimi uğurlu sayırlar. Amma mən heç vaxt istifadə eləməmişəm. Qız qaçırtmağa çalışmasınız. Cavan alandı. Yox, elə ancaq belə fikirləşmişəm, belə gedim, qaçırdım, elə. Uşaq edim də, yəni, məktəbdə oxuyanda belə olurdu, böyüyəndən sonra yox. Bildiz ki, lazım deyil. Bir romantikayı da mən qaçırdacam onu, belə eləyəcəm, gedib baş gedim. Yəni, niyə qaçırdasən, bir elçi getirir, bəlkə verdilər, niyə qaçırdırsan? Yəni, belə bir romantik, çünki biz tərəfdən, mən bir tərəfdən Naxçıvanda, orada qız qaçırmaq çox adidir, yəni. Qaçırdılar, hər şey rahat. Olur, baş verir. Bir Naxçıvanlar topa tutar azıcə. Niyə tutur ki, ana tərəf? Var idi ya, mən Naxçıvanda olanda çox adam qaçırdı. Qaçırdır da, yəni, bu maddi şərəfə də bağlı. Bəzən oğlan evi ona görə qaçırdı ki, qız evin imkanı yoxdursa, oğlan evi qaçırdırdı ki, qız evi toy eləməsin, bir növ rahatçılığa salırdı. Mənə şəkildə sözləşmə olur da, belə ki, qaçırdı, görməyin üstəni. Hə də, baxır ki, yəqin qız evinin imkanı yoxdur toy eləməyə və yaxud da nəyəsə. Qaçırdırdı, bir növ yükü öz üstündə götürürdü. Belə şeylər olurdu. Aktyor deyəndə mənim üçün, mənim şəxsi fikrimdir. O aktyor, əgər mən sizə aktyor deyirəmsə, siz istənilən rolu bacarmalısınız.
Cəmiyyət sizi aktyor olaraq qəbul edirsə, tamaşaçı, izləyici. Siz istənilən rolu oynaya bilməlisiniz və oynamalısınız. Sizə, məsələn, bugün indi bilirsiniz, öz yazdıqlarınızı oynayırsınız, komediya falan, amma açıq-saçıq səhnələr təqdim edilsə sizə, deyilsə ki, bu qanararda bu, işte, siz aktyorsunuz, bunu etməlisiniz və... Düzgün yanaşma deyil. Elə bir siz jurnalistsiniz, mən deyirəm ki, siz jurnalistsiniz, siz müharibə korrespondenti də olmalısınız. Su altında da, nə bilim, vadalaz kimi düşüb, nə bir şey. Yəni, necə ki, sizdə fərqli jurnalistikanın fərqli yönləri var, idman jurnalisti. Siz idmanı da, yəni, elə deyil. Siz idmanı başa bilmək üçün gələk siz idmanı öyrənəsiniz. İdmanı sonra, əgər siz nə bilim axı, müharibədə reportaj hazırlayansınızsa, gələk o riski gözə almalısınız. Siz nə bilim, kinolara recenziya yazan jurnalistsizsə gələk, yəni mümkün deyil hamısını bilmək, ona görə ampulalara bölünür. Forsmajor aldı, bir dəfə eləyə bilərsən. Aktyor yox, ampula deyilən bir şey var. Yəni, hər aktyor hamısını, Al Pacino bütün rolləri yaxşıdır bəyəm. Və yaxud da deniyor onu. Elə bir aktyor varmı ki, al hamısın ya, düzdür. Böyük aktyorlar var ki, daha çox yaxşı rolləri oynayır, nəinki adi. Amma yəni, Allah birinə qədərsində imtina edib, onun rolü olmayıbdır. Yəni, o ampuladan olan şeydir. Yəni, hər şeyi bacarmaq biraz əfsanədir. Yox, hər şeyi bacarmaq yox. Hər rolü oynamaq. Rolə oynamaq. Siz əgər sırf o səhnəni oynamağa deyirsinizsə... Yox, yəni, eləmirəm. Eləməyə bilərəm. Yəni, heç kəs mənə məcbur eləyə bilməz. O, heç də yəni ki, bir var ki, hər hansı bir... Yəni, biz necədir? Daha çox sırf o baxır senariyə. Əgər senariyə mən o qədər çox xoşuma gəlibsə, əgər obraz üçün ürəyim gedibsə və o səhnənin orada olması, mən bilirəm ki, o dramaturji... xidmət eləyir, yəni dramaturgiyaya xidmət eləyir, onda nəsə fikirləşib eləmək olar. Yəni, sadəcə olaraq, yəni, çəkilmək üçün çəkilmək, əgər erotik səhnəyə çəkilmək meyli varsa və yaxud kimisə elə səhnəyə çəkilmək istəyi varsa, nə çoxdur qəşək saytlar, yəni orada yəni, çəkib birbaşa yükləmək olar. Yox, bir var ki, açıq-saçıq səhnələr, bir var artıq o, bilir ki, Azərbaycanda o cümlə səhnələr qəbul edilməz, hansı ki, istəyirəcək. Yəni, şey olacaq da, yəni, qanunsuz olacaq. Amma hansı ki, açıq-saçıq biz indi bəlli bir surətdə deyirik də, açıq-saçıq səhnələr. Yəni, nə deyirəm, baxır obraza, baxır senariyə. Yəni, mən doğrudan da obraz o mənim üçün dəyərli bir şey olsa, o senariyə. O obraz mənim üçün dəyərli olsa, və bu səhnənin burada nəyəsə xidmət eləməyi olsa, çox cuman razılaşaram, çox cuman, bilmirəm hələ. Amma baxsam ki, yəni bu səhnə olmasa heç netirmir və yaxud da elə filmin özü bir şey deyil, ümumiyyətlə heç razılaşmaram. Amma razılaşmamaq ehtimalım daha çoxdur, yəni ki, bilmirəm, yəni, bəlkə qarnım zadım yekə də kompleksim var. Var yəni kompleksim. Niyə yoxdur bir qarnım var? Bəs yaxşı, hansı rolu yaraşdırmışsınız da sizə ki, mən bunu oynamaram? Elə bir rol yoxdur, yəni. Xüsusi bir bölgüm ki, mən bunu oynamaram, yox. Yəni, yenə deyirəm, obraz əgər dolğun obrazdırsa, senari, düzgün senari, yaxşı senaridirsə, niyə də yox? Amma əsasən bəzən belə olur, oxursan senarini, sənə təqdim olunan rolü, sən deyirlər ki, sənə bu rolü də görürsən. Sən senarini oxursan ki, sən daha çox bu rol sənə yaxındır. Belə olur, deyirsən ki, mən bunu oynamaqsam, deyir, yox, yox, sən də öyrsən, sən busan. Belə şeylər olur və sən istəmədən, obrazı istəmədən oynadığım olub, daha çox obrazı sevərək. Amma belə, yəni mən bunu oynamaram, özümə elə bir şey qoymamışam. Sizi ilk dəfə görən, məsəl üçün, şəxslər var, ilk kəlməsi nə olur? Çox belə bir şey olur ya, gülürlər. Komediya, məsəl üçün. İnsanlar gülür, o çox xoş dəsində. Yəni, mən gedirəm belə, o dəfə bir görüşə getmişəm. Mən daha belə eləyir, mən də qalmışam belə. Gözləyirəm ki, tutarsa. Hə, bu... belə bir şey baş verir. Ya olur, insan... Ah, dedi sözünü. Hə, dedi, yaxır danışdıq, amma çox güldü. Nəsə, mən danışmanın səsimi eşitən kimi nəsə yadına düşürdü. Mənə də səsim yadda qalır, nəsə. Çünki siz eləmişəm, insanlar telefonda zadda tanıyır. Məsələn, qaqış haradasan, taksiyə zadda cəqanda. Hə, buradayım ki, burada belə bir şey olur. Yəni, insanlar daha xoş olur. Yəni, bəlkə də zəhləsi gedənlər də olur. Hiss edirəm ki, bu insan məni gördü, deyir, o söydü ürəyində. Onu da hiss edirəm, amma daha çox pozitiv olur. İnsanlar qucaqlayır, öpür və s. Siz neyiniz? Çox sağ olun. Mən də neyim? Gah tanıram, gah sevinirəm, gah normal qarşılayıram.
Yəni bəzən olur ki, məsəl üçün xanımdır, oğlanla gedir, gəlir. A, mən sizi çox istəyirəm, qoluma girir, şəkil çəkdir. Mən də deyirəm ki, ayıbdır da oğlanla da, yəni belə-belə şeylər yaşayır. Mən deməli hansı ki bu işlərinizin içində daha çox bir bəyəndiyim olmuşdu. Hansı ki mən onu ilk dəfə izləyəndə mən bilmirdim reklamda. Başdan ayağa izlədim. Hansı ki köhnə kişilərdən söhbət gedirdi. Köhnə kişilər bunu etməzdi, borcu pul verməzdi, nə bilim, nə etməzdi. Çox qəşəng çəkiliş, çox gözəl obraz, danışıq, musiqi çox gözəl idi. Hansı ki bütün xəyallarım puça düşdü, hansı ki o reklamı görəndə. Yəni sırf Niyə? çünki səmimi bir şey görüntü gördüm orada. Səmimi bir çəkiliş idi. Amma sondakı baxanda ki, hə, burada da bir pul söhbəti var, bu bir reklamdır. Yəni Yəni, reklam olmağı, yəni reklam ancaq yalan üstündə qurulmur. Ən azından mən elədiklərim elə idi. O reklam mən razılaşanda mən həmin o şirkətin müdürü ilə danışdım. Dedim, təqdim elədim. O ideya nədən gəlmişdi? Təqdim elədim ki, biz faizsiz veririk. Yəni, əgər 50% yazırıqsa 50%-dir. Yəni ki, 50%-ə qədər deyil, 50%-dir. Budur, budur. Yəni görüm çox qəşəng şərtlərdir. Dedim bu kişi sözünə oxşuyurdu. Elədir. Dedim yaxşı. Və ideya gəldi kişi. Köhnə kişi. Mən onda dedim ki, əgər bunların hansısa biri sabah olmasa, mən bu reklamı siləcəm ha. Yəni biz burada kişi sözü veririksə, o da kampaniyaydı. Və o reklamdan sonra şirkət onu kampaniyadan ümumi daimi xidmətə çevirdi. Yəni Beğendiler reklamı. yo, yalan danışmadıq çünki. Çünki doğrudan da necə deyilirsə o reklamda gedirsən odur. Mən dedim əsas şərtim də oydu səkəndə ki, belə olmalıdır dedi, elədir. Sabahları bir nəfər cavab yazdı, məni aldadıblar, mən o reklamı siləcəm. Dedilər yaxşı. Mən də çəkdim. Oradakı o mesela pullar vardı orada Şirvanlar. ne bileyim ne onları herhalde ne kadar vakit geçmiş onun çekilişine? Bir gün. O mənim ilk reklamımdı demək. İkinci reklamımdı ama 100 production olarak ilk reklamımdı. Maşın tapdıq, Şirvan tapdıq. Yəni çox belə əslində Şirvanlardan Allah yolundan sonra 2 il bundan qədər 2017-də olub. Bilmirəm ama 3 nəfər 3 nəfər idi çəkilişdə. Mən operator qrimyor. Yəni 3 nəfər əsas bir də səs yox idi orada. Var idi. Səs də var idi. Hə. Səs kim idi ya? Hə, 4 nəfər. Belə də lap balaca bir kompakt səslər, bir də aktyorlar gəlirdi, gedirdi. 2-3 dənə məkan tapdıq. O Əsas o çəkilişdə istək və səmimiyyət var idi. qonorarı yəqin ki, o çəkilişdən sonra daha çox artırılır, düzdür? Günü gündən artırdı. Yəni birbaşa ondan sonra yox, amma hər növbəti də nisbətən daha çox. Ümumiyyətlə standart qiymət oldu, amma artıq çoxaldıqca artırdım ki, azalsın. Çünki əgər mən həmin qiymətlərlə çəksəm, mən indi hər gün gələk 2-3 dənə reklam çəkim ki, qutarsın. Və qiymətlərə və hal-hazırda artıq demək olar ki, saxlamışam ümumiyyətlə Neyi? reklam seçməyi. Niyə? Yoruldum. Daha çox serial çəkmək istəyirəm. Rasimi, Zəhər Tuluğunu. Daha çox kazanç üçün, Yox, yoxsa qazanc az da olmuyor. serialda az da, Aha. reklamda normaldır. Hı-hı. Yəni, bir də məni maraqlıdır. Siz çəkilişi, məsəl üçün, çəkilişi production olaraq edirsiniz, amma özünüz çəkilmirsinizsə, bu başqa bir qiymətlərdir. Bəli. Özünüz də çəkilirsinizsə, bu tamamen başqa bir Hı-hı. qiymətlərdir. Bəli. O qiymətləri kim düşünür? Mən. Niyə o qədər baha? Baxırsınız, baxa nə deyirsiniz? Mən özüm çəkilməmək üçün maksimum Mən özüm indi qiyməti deməyəcəm. Sadəcə olaraq məndə olan məlumata görə siz həm çəkilərdə, həm çəkilişi özünüz çəkirsiniz, production, həm də özünüz çəkirsinizsə bu qiymət. Yəni mən ilk dəfə işlədim ki, a, bunlar belə nə vaxt belə qalxdılar? Siz ona qalxmaq deyirsiniz, amma biz ona normal baxırıq. Yəni vacib deyil taleyə 100 bəbə reklam çəkdirəsiniz. Yox. Mən heç çəkdirmək fikrində deyiləm. Yox, Sadəcə sizdən olaraq getmiş zəfət, şirkətdən getmiş. yəni mənə maraqlıdır ki, yəni o rəqəm də biraz Yəni böyük şirkətlər üçün okey, problem deyil. Amma elə şirkət var ki, o sizi sevir və istəyir. Deyir ki, məsəl üçün, mən taleyi görmək istəyirəm. Tale Amma özü bu bizim reklam uyğun istəmir. qiymət deyil, əlbəttə. Tale özü reklam istəmir. Yəni baxdıqca həvəsim var idi. Çünki mən bundan sonra müəyyən bəzi şirkətlər var ki, onlarla köhnə danışıqlarımız var. Çox güman onları çəkib təhvil verməyə borcluyam. Çünki söz danışmışıq. Amma bundan sonra reklam götürmək istəmirəm və ümumiyyətlə mən özümü reklamçı kimi görmürəm.
Mən daha çox özümü serialda, filmdə görürəm deyə reklam qiymətlərini maksimum belə edirəm ki, daha az olsun. Bu biraz süni çıxdı ama. Yox. Yox. Mən əgər reklam etsəm və məni bəyənsələr, mən inanmıram ki, mən deyim ki, yox, mən reklam çəkmirəm, biraz qiymətləri artırıram ki, istəməsinlər çəkdir. Ümumiyyətlə, hal-hazırda bütün şeyləri saxlamışam, özümlə bağlamışam, saxlamışam. İndi nə qədər pul verim? Yox, sadəcə istəmirəm, mən rəsim çəkmək istəyirəm. Mən rəsimi çəkmək daha maraqlıdır. Nəyə maraqlıdır, məsələn? Bunu başa salmaq biraz çətindir. Məsələn, o cəmiyyətə nə çatdırırsınız o rəsimlə? Rəsim nəyi çatdırır? Rəsim heç nə çatdırmaq məcburiyyətində deyil. Sadəcə rəsim ola bir ssenari, serialdır ki, məni hal-hazırda bu obrazla bu serialı çəkmək maraqlıdır. Mən burada özümü daha sərbəst, daha rahat hiss edirəm. Onu çəkəndə daha xoşbəxt oluram. Belə. Və mənim üçün bir eksperimentdir. Mən özümü filmə daha yaxın yoxlayıram. Özümü bir rejissor kimi, ssenarist kimi, aktyor kimi görüm. Filmə darta bilirəm mi, yoxsa yox. Bax, biz hansı ki, bayaq reklamdan danışdıq, köhnə kişiləri orada canlandırmışdınız. Mən çox maraqlısınız. O obrazı oynayanda həqiqətən o köhnə kişilərə aid xüsusiyyətlər var, yoxsa müasir xarakter, müasir düşüncə, müasir abu-hava? Mən xarakterimi soruşursunuz. Yəni, mən daha çox köhnə... Nə soruşdunuz? Yəni, siz köhnə kişilərdənsiniz, yoxsa... Hə, dördüz başa düşdüm. Deməzdim, tam amma var, nəsə var. Yəni, nəsə var deyəndə, müəyyən şeylər var ki, köhnə kişilər baxıram, müəyyən şeylər var ki, müasir kişilər kimi baxıram. Çünki istərsiniz Bakıda məhlə uşaq olmuşuq, bir məhlə, pasilka kilovu da böyümüşəm, xüsusi şeylər var, yəni o, həmin o sadaladığımız şeylər, panyatkalar və s. var ki, yəni ondan çoxsa elə də qalır məndə ki, belə eləmək olmaz, bu olmaz, belə danışma filan. Məsəl üçün də indi adi primitivlərini deyim, qadının yanında söhür söymək olmaz, nə bilim, kimsə qadından keçirsə baxmaq olmaz, belə bir məhlə şeyi var, kimsə kiməsə qonaq gəlir. Bilmirəm. Məndə prosto uşaqlıqdan elə bir formalaşmış şeylər var ki, filan böyüyün yanında siqeyt çəkmək olmaz, belə bir nüanslardır, müəllimin yanında siqeyt çəkmərəm, belə... Qəribə belə bir şeylər var, məhlə şeyləri ki, mənim zonam zad verə uşaq vaxtından qalan. Amma bir çox şeydə dəyişib. Yəni, zamanla başa düşmüsən ki, sadəcə bu uşaq düşüncəsi olub. O, bir dəfə, o təzə-təzə başlayan vaxtlar idi, deyəsəm, Ceyhun adlı klip çəkmişdir. Yəni, o Ceyhun idi, yoxsa? Hı-hı, Ceyhun idi. Yəni, orada nə mənə verirdi, nə deməkdir? Heç nə, məzələrdir. Hamız daşırdıq. Ümumiyyətlə, biz... Hər şeydə komediyanın yükü məna deyil, yəni ki, bu məna verməlidir kimi. Zarafı, anekdotun hamısı mənası olmur, amma gülürük də, özəsə, filan-filan əhvalat getdi, belə oldu. Onlar hamısı anekdotu idi. Telefonla evdə çəkirdim, zarafatlaşırdıq, deyirdik, gülürdük, qutarırdı. Sonradan getdi artıq ssenari formasına müəyyən başqa şeylər gəldi. İrəldə nə kimi, məsəl üçün, hansı serial olacaq da, yəqin ki? Rasimdir, yəni, yəqin bir 8 seriyaya çatdırmaq istəyirəm. Ondan sonra dekabrda Zəhər Toluğunun kinosu olacaq kinoteatrda, Park Sinemada. Hələ ki, bu ilə ən yaxın planı. Bir də bir serial var, Əlixanla başlamaq istəyirik. O da internet serialıdır. Məncə çox maraqlı ideyadır. Qardaş, ya bacı kimdirsə, səbirsizdir. Hə. Bir serial Əlixanla başlamaq istəyirik. Yəni, Rasim, paralel bir serial, bir də Zəhər Toluğunun çəkilişləri. Hələ ki, ən böyük planlar var, budur. Danışmaq daha çox yəni çətindir, yoxsa pandemiyada olan işlər? Ha, pandemiyada olan işlər. Hər ikisi çətindir. Mənim üçün hər ikisi çətindir. Çünki bir danışığım, yəni diksam o qədər yaxşı deyil, belə səsin və s. ki, danışığa üstünlük verim. İkincisi, bədən elastikam, elə güclü deyil ki, bədən ikisinin ortasında bir şey. Nə pantomim aktoru kimi güclü pantomim aktoru. Yəni, sırf nə mosk edim, şpagad açım, salit olurum, belə şeyləri bacarmamışam. Əvvəl bu qədər deyildi. Əvvəl arıq idim. Sadəcə yox, hər insan bədən elastikası var. Plastika hamımızda özümüzə məxsusdur. Yəni, elastika amma fərqli olur. Məndə yox idi. Mən sadəcə, mən daha çox mim tərəfə getmişdim. Yəni, ağ üzlə, daha çox klauna da yəməkli idim. Yəni, pantomim aktoru olaraq. Belə də... Bəzi oradan yığdığım bazı işimə yarayır danışanda. Amma yəni heç birində özümü belə güclü saymıram. Gün ərzində zümzümə elədiyiniz ən çox belə musiqi asılmaqla. Ümumiyyətlə kimə qulaq asırsınız? Dəyişir o. Ümumi yəni fərqlidir, nə bilim. Ola bilər ki, heç bir dəhli olmayan bir musiqi zümzümə. Ha. Ki,
Ha, o eşidirsən düşür, məsəl üçün getdi maşın keçdi, məsəl hadisə oxudu nəsə, ukalla bukalla dedi, məsəl bilmirəm hansı mahnısını oxudu, düşür adamın, nə oxuyursan. Səsi var, səsiniz var. Belə yox, yaxşı deyil, var ama yaxşı deyil. Hansı mahnı oxumaq istəyərdiniz? Çox mahnı var. Sevgili Canan oxumaq istəyərdim. Yəni istəyərdim elə səsim olsun ki, onu Ama oxuya hiç bak bacarmayacaksınız sen. biləyim. Yəqin ki, yox. Bundan sonra çək. Bilmirəm, yoxlayaram bir gün görüm alınır yoxsa. Yoxlamamış demək çətindir biraz. Tamaşaçının xarakterinizi tam olaraq gizlədirsiniz yoxsa? Vallahi yox. Yəni gizlədiləsə heç nəyim yoxdur. Yəni insan yəni canlı yayınlar açıram bəzən, bəzən həyatda görürlər. Ya belə müsahibələrdə, yəni hamısını deyim. Bu deyəsən son müsahibə olacaq. Niyə? Bayaq özünüz dediniz. Kimə müsahibə istəyirsiniz? Xoşum gəlmir açıqdan. Məsələn, hansı işi bizi hamı beğenir? Özünüz beğenmirsiniz. Tım pa pam pa pam pa pam pa Bilmirəm. Elə işlər, ümumiyyətlə, müddət keçəndən sonra baxırsan bir çoxu adi gəlir sənə, bir çoxu ama yaxşı gəlir. Sevdiyim işlər olubdur. Mesela nikahı çox sevdim, xoşuma gəlir. Nikah videosu. Zəhər tuluğunun bəzi momentləri xoşuma gəlib. Zaman videosu xoşuma gəlib. Made in China. Yani var yani xüsusilər var ki, hə, baxsan ki, bu yaxşıdır, burada bu yaxşıdır. Belə şeydir ama sırf hamı bəyənib, mən bəyənməmişəm. Bilmirəm. Yani çoxsa sonradan yenə deyirəm. Baxanda bəzən deyirsən ki, ay da bunu gələk belə çəkərdim. Mənə sözünüz. Pozitiv olun. Hayat gözəldir. Belə. Teşekkür ederim. Çok sağ olun. Mən də sizə təşəkkür edirəm. Sağ olun.